Hadisə şəki giriş yolunun 7-ci kilometrliyində şəkinin Öryətkənd ərazisində qeydə alınıb. Hadisə zamanı şəki sakini Nəbiyev Sərxan Tahiroğlu idarə etdiyi 55 BX 226 dövlət nömrəli nişanlı Mercedes markalı avtomobillə şəhər istiqamətində hərəkət edərkən idarətini itirib və avtomobil yoldan çıxaraq ağaca çırpılıb. Nəticədə avtomobildə tək olan sürücü müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Xəsarət alan şəxs dərhal Şəki rayon mərkəzi xəstəxanasına çatdırılıb. Hadisə yerinə çatdıqda avto qəza nəticəsində bir nəfər, yəni sürücünün xəsarət alması aydınlaşdı və hadisə yerində sürücüyə ilkin tibbi yardım göstərildi və 113 sanaviyasiya maşını ilə xəstə bizim məntəqəmizə təxliyə olundu. Polisdən verilən məlumata əsasən ilkin olaraq hadisənin baş verməsinə səbəb yüksək sürət və idarəetmənin itirilməsi ehtimal edilir. Faktla əlaqədar şəki şəhər rayon polis şöbəsində araşdırmalar aparılır. Qəzanın dəqiq səbəbləri aparılacaq araşdırmalardan sonra bəlli olacaq. Pərvane Mustafaeva, Rasim Salihli, Raqib Cəfərov, Kanal X Xəbər.